Aleyküm, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günləri satışa bir mənzil çıxıb tam təmirli. Mən sizə tam olaraq məlumat verəcəm. İlk öncə ünvanı qeyd edim. Sumqayıt şəhəri 36-cı məhəllə. Nərimanov klubun yanı, bazara avtovağzala yaxın bir məsafədə. Tam sənədləri qaydasında olan bir mənzildə tam təmirlidir. Hal-hazırda yaşayış var, amma gördüyünüz kimi təmirə söz yoxdur. 117,60, 60 kvadrat sahəsi olan bir mənzildir. Müqavilədə çoxdur. Bura hol hissədir, dəyərli izləyicilər. Tam təmirli. Gördüyünüz kimi paket kupça. Bura qonaq otağıdır. Onu da qeyd edim ki, mənzilin görüntüsü birbaşa prospektdədir. Onu da sizə mən göstərəcəm. Bura dəyərli izləyicilər mətbəx hissəsidir. Qanuni 3 otaqlı mənzildir. Gördüyünüz kimi kermaqranit olan hissələr hamısı istipona təchiz olunub. Və mətbəxdən birbaşa balkona çıxışı var. Bu da həmən bayaqlar qeyd etdiyim kimi görüntüsü prospektdə olan balkon. Dəyərli izləyicilər, ipotekası təsdiq olunan müştərilər əlaqə saxlaya bilərlər. Çünki ipotekaya yararlı mənzildir. Dövlət tərəfindən kimin ipotekası ayrılıbsa, buyurub gəlib ala bilərlər. Qiymətini də mən sizə qeyd edəcəm. Aşağıda qeyd edəcəm qiymətini. Dəyərli izləyicilər, bura sanitar qovşağıdır. Bura növbəti bir yataq otağıdır. Və gördüyünüz kimi koridor hissəsi geniş bir koridoru var. Və növbəti üçüncü yataq otağını gördünüz. Tam təmirli mənzildir. Səliqəli, təmiz saxlanılıb. Videomuza baxandan sonra bəyənməyi unutmayın. Dəyərli izləyicilər, kanalımıza abunə olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Yeri də ki, super yerdədir. Paket kupça. Diqqətinizə görə sağ olun. Bugünkü çəkiliş bu qədər.